بسم الله الرحمن الرحيم مرحمتلي ورحملي اللهم أضيلة Hörmətli izləyicilər, çoxumuz özünə deist deyən, yaradanın varlığını qəbul edən, lakin insanların şəriətə, dinə ehtiyaclarının olmadığını və bunun məntiqsiz olduğunu deyən insanlarla rastlaşmışıq. Bu video çarxda biz bu iddianın əqli və məntiqi cəhətdən yanlış olduğunu isbat edəcəyik. İlk öncə bildirməliyik ki, səmimi deistlərin ateistlərdən əsas fərqi məntiqi əsaslara müəyyən qədər daha çox hörmət etmələridir. Niyə səmimi deyirik? Çünki bir çox ateist biraz fərqli olsun deyə özlərini deist, agnostik kimi adlar qoymaqla fərq yaratmaq istəyirlər. Bizim mövzumuz məhz səmimi deistlər barəsindədir. Məsələn, ateistdən sadə bir mexanizmin, məsələn, saatın təsadüfən yaranmasının mümkün olduğunu soruşduqda, o bunun mümkünsüz olduğunu söyləyir. Ondan olduqca mürəkkəb bir kainatın, insanın öz-özünə yarandığını soruşduqda, o nala mıxa vurar və sonda bunun elmi izahının olduğunu, lakin onun bu izahı bilmədiyini dolayısıyla bildirər. Bir az anlayışı varsa, məsələni təsadüfə bağlayar. Sonra, məsələn, ondan bir daşı dəfələrlə atdıqda, 1000 daşdan ibarət bir evin yaranma ehtimalının nə qədər olduğunu soruşduqda, ağlasığmaz dərəcədə kiçik bir ehtimalla mümkün olduğunu söyləyər. Lakin açıq-aydın məntiqi bir cavabı, yəni elm sahibi bir yaradanın olduqca mürəkkəb, lakin nizamlı olan kainatı və hədsiz dərəcə mükəmməl və dəqiq nizam üzərində olan insanı yaratmasını danar. Ümumiyyətlə, qeyd edək ki, ateistlərin yanlış olmasını isbat etmək üçün Qurana, hədislərə və ya hansısa bir din mənbəsinə müraciət etməyə ehtiyac yoxdur. Deistə gəlincə, o, məntiqlə baxanda yaradanın olduğunu, bu cür mürəkkəb sistemlərin özü-özünə yaranmasını mümkün olmamasını qəbul edir. Lakin yenə də, məntiqlə dinə ehtiyacın olmadığını iddia edir. Bizim də bugün onlara müraciətimiz məhz məntiq üzərində olacaqdır. Yaratdığı ağıllı məxluqları başlı-başına tərk etmək məntiqlidirmi? Nə üçün yaratmanın bir neçə məntiqi ehtimalı ola bilər? Birinci ehtimal məqsədsiz, səbəbsiz və hikmətsiz yaratmaqdır. Məntiqlə baxdıqda, bir insanın belə nə isə heç bir hikmət və ya məqsədsiz qurması mümkün deyil. Baxın, biz məqsədsiz edilən hər hansı bir səfi hərəkət barədə danışmırıq. Biz müəyyən elm və qabiliyyət üzrə düşünülərək qurulan, yaradılan hər hansı bir şeyin boşu-boşuna yaradılmasının mümkünsüz olduğunu söyləyirik. Məsələn, bir robot yaradıb onu zibilliyə atmaq olduqca məntiqsizdir. Bu qəbul edilməz bir ehtimaldır. Uca Allah da Quranda bu cür əməlin ona yaraşmadığını bəyan edir. Sizi boş yerə yaratdığımızı və bizə qaytarılmayacağınızı mı zənn etdiniz? Keçək ikinci ehtimala. İddia oluna bilər ki, insan özü özündə nə üçün yaşadığını kəşf etsin deyə yaradılıb. Lakin bu kəşf etmənin özünün məqsədsiz, faydasız və nəticəsiz olmasını demək yenə məntiqsizdir. Məsələn, bir deist düşünərək o qənaətə gəlir ki, insan yaradanın olduğunu etiraf etməli, yaxşılıq etməlidir, amma onun doğru nəticəyə gəlib-gəlməməsini yaradan ona bildirməyəcəksə, bu insanın gəldiyi nəticənin nə faydası var? Bunu bildirməsi üçün isə məntiqlə baxanda mütləq iş bitdikdən sonra yaradanla bir ünsiyyətə, dində deyildiyi kimi axirətə ehtiyac var. Axirətə ehtiyacı qəbul edəcəksə, axirətin olduğunu bildirən din niyə yanlış olsun ki? Üçüncü ehtimal. Yox, əgər iddia etsə ki, axirətə ehtiyac yoxdur, bir alimin, məsələn, bir sıçanı testdən keçirməsi kimi, yaradan da insanı yaradıb və sınaqdan keçirir. Bu ehtimalı iddia edənə görə yaradanın bir məqsədi var, lakin məqsədi insana bildirmir. Bu ehtimal ağılsız, seçim qabiliyyəti olmayan bir məxluqa deyilsəydi, bəlkə də ehtimal ki, qəbul edilərdi. Lakin düşünən, yaradanı axtaran, seçim qabiliyyəti olan insanı yaradıb, ona nəyi seçməyin düzgün və yanlış olmasını bildirmədən onları test etmək məntiqsizlik və zülmdür. Dördüncü, daha məntiqli ehtimal kimi test edilən sıçan misalı yox. Süni intellektə malik robotu nəzərdən keçirək. Onu nə isə öyrədib, öyrəndiyi məlumatları necə istifadə etdiyini sınaqdan keçirmək, ona tapşırıqlar verib, tapşırıqları necə yerinə yetirdiyini öyrənmək daha məntiqlidir. Həmçinin alimin bu robotu yarandığı məqsəddən kənar, lazımsız işlərə yönəltməsi, onu tələfdən qoruması bu alimin yaratdığı şeyin qayğısına qalmasına dəlalət edərdi.
Kulbadakı sıçanı həbs edib əziyyət verən alim misalındansa, intellekti olan robotu, intellektini, ünsiyyətini test edən və onun qayğısına qalan alim misalı daha məntiqli və insaflı deyilmi? Uca yaradanın misalı daha ucadır. O danışan, ünsiyyətə keçən, rəhimli, lətif olandır, görən, eşidən və elm sahibidir. Beləliklə, insanı boşu-boşuna yaratmaq və ya yaradıb onunla ünsiyyətə keçməmək, onu tərk etmək ehtimallarının heç biri məntiqli deyil. Yaratdığı ilə ünsiyyətdə olan bir yaradan ehtimalını daha geniş izah edək. Yaradan məxluqlarını başlı-başına buraxmayıbsa, onlarla necə ünsiyyətə keçəcək? Yaradan insanı o şəkildə yaratmışdı ki, o mükəmməl yaradılış əlamətlərini görəcək, başa düşəcək və bu mükəmməl kainatın dizayn müəllifini axtaracaqdı. İnsan elə bir düşüncə sisteminə malikdir ki, o bir şey üzərində düşünmək istəyirsə, o şeyin mütləq qeybdə olmasını və qeybdə olana müəyyən işarələrin olması şərtləri olduqda düşünmə prosesi işə salınır. Məsələn, birimizdən, bizdən öncə otaqda birinin olub-olmaması barədə düşünmək tələb edilir. Bu zaman üç hal mövcuddur. Onlardan ancaq birində düşünmək mümkün olur. Birinci hal odur ki, siz o adamı açıq-aydın görürsüz və ya o sizə bildirir ki, otaqda olub. Bu zaman insanın düşünməsinə ehtiyac yoxdur və analiz etmək prosesi avtomatik olaraq dayanır. İkinci hal odur ki, o adamı tapmaq üçün heç bir işarə yoxdur. Bu zamanda işarə axtarmaqdan başqa heç nə edə bilmirik. Düşünmə prosesi işə düşə bilmir. Üçüncü hal odur ki, qeybdə olan kəs barədə müəyyən işarələr vardır. Məsələn, stolun üstündə stəkanda yarıya qədər içilmiş bir çay qədəhi tapırsınız. Artıq bu halda ağıl işə düşməyə başlayır və analiz edir. Çünki həm qeyb, həm də işarə şərtləri yerindədir. İnsan üçün ən böyük və ən maraqlı məsələ necə yaranmasını və ya yaradılmasını düşünmək, analiz etməkdir. Ağlı işlədərək, yaradanın olmasını düşünərək tapmaq üçün də yaradanın qeybdə olması və bizə işarələr göstərməsi labüddür. Günəşin, ayın və kainatın nizamı, insanın mükəmməl dizaynı məhz belə işarələrdəndir. Bu işarələr barədə Uca Allah Quranda belə bildirmişdi. Yer üzündə yəqinliklə inananlar üçün Allahın varlığını və qüdrətini göstərən dəlillər vardır. Sizin özünüzdə də buna dair dəlillər vardır. Hələ də görmürsünüzmü? Həqiqətən göylərin və yerin yaradılmasında, gecə və gündüzün bir-birini əvəz etməsində ağıl sahibləri üçün Allahın varlığını və birliyini göstərən dəlillər vardır. Onlar ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı xatırlayar, göylərin və yerin yaradılması haqqında düşünərlər və belə deyərlər. Ey Rəbbimiz, sən bunları boş yerə yaratmamısan, sən pak və müqəddəssən, bizi cəhənnəm əzabından qoru. Beləliklə, insanın Rəbbini düşünərək axtarması, tapması üçün qeybdə olması və işarələri göstərməsi, ha belə insanın o işarələri tanıyacaq şəkildə yaratması zəruridir və imtihanın bir hissəsidir. Bundan sonra isə ikinci mərhələ gəlir. Qeybdə olan kəsin özünü tanıtması. Dinə ehtiyac varmı sualına cavab da məhz bu məsələni başa düşməkdir. Bir kəsin özünü tanıtması, tanışlıq məhz ünsiyyət vasitəsi ilə baş tutur. Ünsiyyət isə məntiqi olaraq iki hissədən ibarətdir. 1. Xəbərlər, ya təsdiq və ya inkar edilir. 2. Tələblər, onlara ya itayət, ya da asili edilir. Bir nəfər sizinlə ünsiyyətə keçərsə, mütləq özü haqda xəbərlər verər. Sonra isə ünsiyyətin davamında mütləq sizə müəyyən tələblər edər. Ünsiyyətə keçənin səviyyəsinə görə bu tələblər göstəriş, xahiş və s. formada olacaqdır. Məntiqə görə, yaradan bizimlə ünsiyyətə keçərsə, mütləq bizə özünü tanıdar. Sonra isə bizdən nəsə tələb edərdi. Bunlar hamısı məntiqin zəruri etdiyi şeylərdir. Din dediyimiz də məhz bu iki hissədən ibarətdir. Elə Qurana baxsaq, bu kitabın yaradan haqqında xəbərlər və insana fayda verəcək tələblər, əmirlər və qadağalardan ibarət olduğunu görərik. Şəriətin olmasına zəruri ehtiyacın məntiqi isbatı. İzah etdiyimiz kimi ünsiyyət xəbər və tələblərdən, əmir, xahiş, göstəriş və s. ibarət olur. Təsəvvür edin ki, sizin bir işə ehtiyacınız var və haqqında eşitdiyiniz çox imkanlı, nüfuzlu bir insan tərəfindən bir ünvana dəvət edilirsiniz. Ünvana çatdıqda orada möhtəşəm bir binanın olduğunu və binada hər şeyin, qapıların, temperaturun,
hava sisteminin, işığın avtomatik tənzimləndiyini görürsüz. Sizin kimi yüzlərlə insan da ora dəvət edilib. Hamı binaya daxil olur və orada olan pulsuz çay, qəhvə kimi ikramlardan dadır. Başa düşürsünüz ki, bina sahibi sizin binada rahat olmanızı istəyir. Binada çoxlu otaqlar vardı və hərə özünə bir otaq seçir. Bir müddət keçir və bina sahibi onlara nə özünü, nə də bu binaya niyə çağrıldığını bildirmir. Heç kimə nə üçün gəldiyi izah edilmir. Bu azmış kimi, bu binaya dəvət edilən bəzi qolu qüvvəllər də ora gələnlərə əziyyət verir. Onları otaqlarından çıxarır, zülm edir. Binada fiziki rahatlığınızı təmin etdiyini sandığınız bina sahibi isə səssizliyə davam edir. Heç bir nizam intizam cəza tədbiri görmür. Belə bir hal çox məntiqsizdir, elə deyilmi? Məntiq tələb edir ki, bu binanı bu cür gözəl hazırlayan və fiziki sizin rahatlığınızı düşünən bina sahibi sizi bir məqsədlə ora çağırsın, sizə bir vəzifə versin və həmçinin mənəvi rahatlıq olsun deyə sizin orada olduğunuz müddətdə müəyyən qayda-qanunlara riayət etmənizi tələb etsin. Sizə əziyyət verənlərə isə müəyyən cəza tədbirlərinin olduğunu xatırlatsın. Binada olduğunuz müddətin sonunda sizə mükafat, qayda-qanunlara riayət etməyənlər üçün isə cəza hazırlasın. Yer üzərində insanların yaşaması üçün hər cür təbii şərait quran, lakin özünü tanıtmayan, sizi və yaşadığınız aləmi yaratma məqsədini bildirməyən, həmçinin insanların əziyyət görməmələri üçün nizam-intizam, qayda-qanun göndərməyən yaradan misalı da məntiqsizdir. Bizə görə isə uca yaradan insanları yaradıb, onlarla ünsiyyətə keçib, onlara vəzifələrini bildirib, onlara məsud olmaları üçün əmr və qadağalar göndərib, əmr və qadağalara tabi olmayanlara isə aqibətlərini bildirib. Məhz bu son xatırlatdığımız şeylər məqsədləri və vəzifələri tanıtma, qayda-qanun, əmr və qadağalar, elə din və şəriətin əsasıdır. Buna bütün insanların zəruri ehtiyacı vardır. Elə bir cəmiyyət tapmırıq ki, dini və şəriəti inkar etdikləri halda belə insanların səadətinə nail olmaq üçün qayda-qanun, əmr və qadağalar, cəza və mükafatlar toplusu yaratmasınlar. Hər bir müəssisənin, şirkətin, dövlətin öz qayda-qanunu, konstitusiyası vardır və bu, məntiqin zəruri tələbidir. Yaradanın bizə özü barədə verdiyi xəbərlərin doğru olduğunu necə təsdiqləyək? Xəbərin təsdiq olunması üçün bizim onun haqqında olan ilkin təsəvvürümüz ilə onun xəbərləri üst-üstə düşməlidir. Verilən xəbərlərin doğruluğu isbat olunduqdan sonra artıq onun özü haqqında digər xəbərlərinə də inanacağıq. Məsələn, sizə bir elektron məktub gəlir. O məktubda tanıdığınız hər hansı bir şirkətin sizi müsahibəyə dəvət etməsi bildirilir. Siz şirkət barədə ümumi məlumata malik idiniz. Sonra sizə zəng edərək, sizə daha təfsilatlı məlumat verdikdə artıq başa düşürsünüz ki, doğrudan da bu həmin şirkətdir. Birinci mərhələdə şirkət barədə xəbərləri təsdiqləyirsiniz. Daha sonra şirkətin müsahibəyə gəlməyiniz barədə tələbi ilə qarşı-qarşıya qalırsınız. Getdikcə yəqinliyiniz və təsdiqiniz artır. Yaradanla bağlı məsələ də belədir. Əvvəlcə gördüyümüz işarələrlə bu kainatın yaradıcısının olduğunu dərk edirik. Düşünən, məntiqli, səmimi bir insanda mütləq bu barədə bir yəqinlik olur. Sonra isə yuxarıda izah etdiyimiz kimi, məntiqi olaraq yaradanla ünsiyyət mərhələsi gəlir. Yaradanın qeybdə qalaraq ünsiyyətə keçməsinin səbəbini isə öncə izah etmişdik. Bu səbəb, kainatda yeganə ağıl sahibi olan məxluqun, insanın Rəbbini tanıması üçün ağlını işlədə bilməsidir. Bunun üçün isə mütləq yaradanın qeybdə olması və işarələr qoyması labüddür. Qeybdə olanın yeganə ünsiyyət vasitəsi isə məntiqi olaraq kitab və ya məktublar göndərməsidir. Ünsiyyəti ehtiva edən bu kitab və ya məktublar toplusu da məntiqi olaraq yaradanı vəsb edən xəbərlərdən və onun bizdən tələblərindən ibarət olmalıdır. Bu isə şəriətin tam dəqiq vəsbidir. Artıq burada deizmin əsası, dinsiz və şəriətsiz yaradan nəzəriyyəsi məntiqi olaraq çökür. Bu ünsiyyət toplusunun Quran və İslam şəriəti olmasını ispat etmək isə növbəti mərhələdə gəlir. Quran və İslam şəriətinin haqq olmasının ispatı. Yaradan barədə xəbərlər. İlk öncə yaradan barədə xəbərlərə baxırıq. Quran yeganə xəbərlər toplusudur ki, orada aləmləri yaradan Allahın nöqsansız, ehtiyacsız, xətasız, mükəmməl vəsfləri yer almışdı. Təhrif edilmiş bütün digər dinlərdəki kimi
heç bir naqis məxluqa bənzədilməmiş, məxluq ona tay tutulmamışdı. Üstəlik, bütün digər dinlərdən fərqli olaraq, Allah yaratdıqlarına birbaşa ona müraciət etməyi, ona duada və ibadətdə heç nəyi şərik qoşmamağı əmr etmişdi. Həmçinin Quranı düşünərək oxuyan insan əmin olur ki, yaradan aləmləri, bütün məxluqları özü yaratmışdı və məxluqu da boşu-boşuna yaratmaq kimi hikmətsizlikdən uzaqdır. Qurandakı tələblər, əmr və qadağalar bütün zərurəti özündə cəm edir və insanları zərərdən qoruyur. Bunlar aşağıdakı 6 məsələdə cəm edilmişdi. 1. Şəriət insanın etiqadını qoruyur. İnsanları xurafatlara və naqis məxluqlara bağlanmaqdan qoruyaraq, ancaq tam kamil olan tək ilaha, Allaha bağlanmağı əmr edir. Bu, tövhid adlanır ki, buna nail olan insan bütün zərərli keyfiyyətlərdən təmizlənir. 2. Şəriət insanın canını qoruyur. İnsana özünə ziyan verməyi, intiharı, səhhətə zərər verən şeyləri qadağan edir. İnsanlar bir-birini öldürməkdən qorxsunlar deyə sərt cəza tədbirləri və qisası təyin edir. 3. Şəriət insanın ağlını qoruyur. Məhz buna görə içki və digər ağlı fəsada uğradan şeyləri qadağan etməklə insanı böyük müsibətlərdən qoruyur. 4. Şəriət insanın malını qoruyur. Buna görə qumar, riba, rüşvət, aldatma, oğurluq kimi şeylər qadağan olunub ki, insanlar bir-birinin malını haqsızcasına yeməsinlər və zülm etməsinlər. 5. Şəriət insanın nəslini qoruyur. Buna görə də zina qadağan edilmişdi. 6. Şəriət insanın namusunu, irzini, şərəfini qoruyur. Buna görə də qeybət, böhtan, nəmmamlıq, təhqir qadağan edilmişdi. Bütün bunlar da xüsusi bir hikmətlə edilmişdi ki, bunun pozulması insan cəmiyyətini böyük bəlalara düçar edir. Məsələn, zinanın qadağan edilməsinə diqqət yetirək. Uca Allah şəhvət ləzzətlərinə nail olmaq üçün evliliyi əmr etmişdi. Evlilik əsasında isə ailə nizamı qurulur və övladlar dünyaya gəlir. Ata və ana övladların yaşamasını və böyüməsini təmin edirlər. Bu təminat çətin, əziyyətli olsa da, şəhvət ləzzəti onların bu çətinlikləri unutmasına və uşaqların meydana gəlməsinə səbəbdir. Cəmiyyət bu əsasla böyüyür və güclənir. Şəhvət ləzzətini Allahın əmr etdiyi yoldan başqa yolla, məsuliyyətsiz, qarşılıqsız və heç bir yük daşımadan icazəli edən cəmiyyətlərə baxsaq görərik ki, artıq onların nəsilləri kəsilməyə doğru gedir. İnsanların doğulmasının qarşısını almaq ilə onları öldürməkdir. Ağıl sahibi araşdırsa görər ki, bu 6 məsələni İslam dini kimi kamil formada əhatə edən ikinci bir din yoxdur. Bu şəriətin praktik olması, bunu izah etmək üçün Allahın elçi göndərməsi və bu şəriətin tətbiqinin nəticələri. Ümumiyyətlə, məntiq tələb edir ki, bir şeyi istehsal etdikdə onun tətbiq qaydalarını və bu qaydaları insanlara başa salan bir nümayəndə göndərilsin. Məsələn, ilk telefonu istehsal edən şirkət istifadə qaydalarını izah edən bir kitab və ya prezentasiya hazırlayır. Satışdan öncə də asan başa düşülsün, yozulmasın, eyni formada istifadə edilsin deyə bir nümayəndə göndərir ki, insanlara həmin istifadə qaydalarını izah etsin. İstifadə zamanı da nə isə problem yaranarsa, kitaba və ya nümayəndəyə üz tutulur. Uca Allah da İslam şəriətinin mükəmməl formada tətbiqini başa salsın deyə elçilər göndərmişdi. Bunların sonuncusu isə Muhammed Peyğəmbərdir. Allahın salavatı və salamı ona olsun. Peyğəmbər dini izah edərək çatdırmış və özü də onu nümunəvi formada yaşamışdı ki, insanlara izləyəcəkləri ideal bir insan modeli təqdim edilsin. Onun haqq olmasını araşdırmaq üçün çoxlu kitablar mövcuddur. Yaşadığı müddətdə təmtəraqlı həyatdan uzaq olması, ən qatı düşmənlərini belə bağışlaya bilməsi, özündən sonra heç bir miras toplamaması, 10 il ərzində qurduğu dövlətin ölümündən bir neçə il sonra dövrün iki böyük imperiyasını məğlub etməsi, gətirdiyi risalənin Çindən İspaniyaya qədər qısa dövrdə yayılması, onu izləyənlərin yeryüzünə 1200 ilə yaxın hökm etməsi, gətirdiyi Quran və şəriətdən uzaq düşdükdən sonra isə zəifləmələri, ölümündən 1400 il sonra belə ən çox izlənilən insan olması, İslamın ən çox izlənən və ən sürətlə yayılan din olması, çatdırdığı Quranın 1400 il ərzində təhrifdən qorunması,
600 səhifə olmasına baxmayaraq, hətta milyonlarla insan tərəfindən əzbərlənməsi, ən çox oxunan kitab olması və digər faktlar İslam şəriətinin praktik nümunəsi olan bir insanın, Allah elçisinin kamil bir insan olmasını və bununla da İslam şəriətinin ən kamil şəriət olmasını isbat edir. Yeri gəlmişkən, kanalımızda Muhammed Peyğəmbərin ən kamil insan olması barədə hətta qeyri-müsəlman olan dahi mütəfəkkirlərin sözlərini cəm edən maraqlı bir video çarx da mövcuddur. Mütləq izləyin. Bu kiçik risalədə biz şəriətin haqq olmasını isbat edən bir neçə məsələyə qısa toxunmuşuq. Lakin bu məsələlər barəsində minlərlə böyük kitablar yazılmışdı. İslama qarşı atılan bəzi cılız şübhələrin cavabını isə sunna.az saytında ateizm və deizm bölməsində tapa bilərsiniz. Uca Allahdan xalqımızı haqq din olan İslama bağlanmasını və bütün bəlalardan qorumasını diləyirik.